Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Ekran qarşısında bizi izləyən əziz və dəyərli tamaşaçılar. Bizim belə deyək, Instagram səhifəmiz artıq efirdədir və siz görürsünüz. Bizi seçdiyiniz üçün təşəkkür edirik sizə. Sizin zövqünüzü gəlin ürəkdən biz də alqışlayaq. Çünki sizin seçiminiz məhz sizin zövqünüzdən xəbər verir bizə. Ölkəmizdən xaricdə yaşayan bütün azərbaycanlılar buradan salamlayırıq və vətən həsrəti ilə bilirəm ki, yaşayırsınız və çox çətindir. Vətəndən uzaqda insan ən zəngin belə bir insan olsadır belə, o istər-istəməz tam xoşbəxt ola bilmir. Çünki vətəndən uzaqda mən düşünürəm ki, heç kim xoşbəxt ola bilməz. Allah Taala hamımızı Qarabağımıza qovuşdursun tezliklə. Bugün buradan Qarabağ şikəstəsi səslənəcək. İnşallah arzumuz budur ki, Nanəli verilişi çox tez bir zamanda bax bu yaradıcı heyətlə ATV telekanalı olaraq Qarabağdan canlı yayımla nümayiş olunsun. Bu ən böyük arzumuzdur. İnşallah Allah Taala arzumuza qovuşdursun bizi və Azərbaycan Respublikasının xalq artisti çox dəyərli sənətkarımız Flora xanım Kərimova başda olmaqla təbii ki. Can nanıçka, sizin sözünüzə qüvvət. Mən bura gələndə, çox sevdiyim məkana gələndə, bura da vətəndir. Bura musiqinin vətənidir. Buradan ünü çatır bütün Azərbaycana onun musiqisi, onun zənginliyi. Və çox sağ olun ki, bunu qoruya bilən səslər var burada. Bunu qoruya bilən ürəklər var burada, insanlar var burada. Təşəkkür edirik, Flora xanım. Xanlar müəllim bugün bu gözəl orkestrı, yəni ürəkdən alqışlayıq, məşq ediblər və həmin o mahnı ən yüksək səviyyədə ifa olunacaq, eşidəcək o mahnını, səslənəcək. Çünki burada bütün alətlər var və o alətlərdə müşahidə edən insanlar uzun illərdir məhz öz sözünü söyləmiş sənətçilərdir, sənətkarlardır. Xoş gəldiniz verilişimizə və Azərbaycan musiqisində göstərdiyiniz bu təmənnasız əməliniz üçün, əziyyətiniz üçün sizə dərin minnətdarlığımızı bildiririk. Sizin burada bizim verilişimizə qatdığınız dəyər heç bir parayla ölçülməz, biçilməz və ümumiyyətlə, onun haqqını ödəmək mümkün deyil. Bir daha sizə təşəkkür edirik. Var olasınız. Allah Taala sizi əskik etməsin və başda Xanlar Cəfərov olmaqla bütün orkestrı təşəkkürümüzü bildiririk və sizin adınızı yenə bir-bir sadalayacaq. Çünki hamısı artıq sizi əzbər tanıyır. Amma yenə də ola bilər ki, verilişimizi bugün ilk dəfə izləyənlər olsun. Onlara da bir daha sizi tanıdaq. Və əz tamaşaçılar, Flora xanım, sizin icazənizlə seçim artıq bilirsiniz ki, keçib və gəlin baxaq, bugün kimlərlə kim duet ortaq olacaq və Azad həmkarımızı bura dəvət edirəm. Azad gəlsin və qutumuzu gətirsin. Təşəkkür edirik, Azad. Çox sağ ol. Beləliklə, dostumuz Eldəniz Məmmədov. Bugün Azərbaycan Respublikasının xalq artisti Simari xanım İmanovanın seçimi oldu. Alqışlayırıq Simari xanım ürəkdən. Verilişimizə bugün Səbinə Ərəbli qoşulub. Səbinə xanım, xoş gəlmişsiniz verilişimizə. Və mən uzun illərdir Səbinəni görmürdüm. Xalq Ulduzu yarışmasından sonra ilk dəfədir sizi görürəm bu verilişdə və təbii ki, maraqlı bir şeydir. Müddət demək ki, o qədər önəmli deyil, Flora xanım. Elə səslər var ki, xalqın ürəyində, tamaşaçıların ürəyində yer alır və dönə-dönə o səsi soruşurlar. Səbinə xanım da o səslərdəndir, o sənətçilərdəndir ki, hər verilişə getməz. Öz sənətini qoruya-qoruya, yaşından asılı olmayaraq, bax, belə ucalır və mən əminəm ki, Səbinə daha uca zirvələrdə olacaq. Səbinə, xoş gəldiniz verilişimizə. Bugün bilirəm ki, bir çox tamaşaçılar Səbinəni burada görüb deyəcəklər, nə yaxşı oldu bugün verilişə dəvət etdi Səbinəni. Buyur, ürək sözlərini söyləyə bilərsən. Mən də sizi salamlayıram, tamaşaçıları salamlayıram. Sizə və ATV kanalının rəhbərliyinə təşəkkür edirəm. Mən də bu gözəl layihəyə qatdınız, dəvət elədiniz. Çox sağ olun. Çox şadıq səni burada görmək və Səbinə Ərəbli bugün çox dəyərlimiz, Azərbaycan Respublikasının əməkdar artisti, sevimlimiz Almaz xanım Orucovanın seçimi oldu. Azərbaycan Respublikasının çox dəyərli sənətkarı. Hamımızın sevimlisi Könül xanım Kərimova. Xoş gəldiniz siz verilişimizə, həmin zaman kimin başlasınız verilişimizə. Bugün özəl qonağımız var.
Allah Taala sizi Azərbaycan musiqisinə nəsə eləməsin. Ay əmi. Teymur Mustafayev qonağımızı ürəkdən alqışlayaq Teymur əmini. Bu gün əminəm hamı əmi ilə oxumaq istəyib, amma birinci seçimi belə deyək də əmi özü edib və Könül xanımla seçib bu dueti. Çox sevdiyimiz Elton Hüseyin Əliyev. Bugün siz Azərbaycan Respublikasının xalq artisti Zabit Nəbizadənin seçimi oldunuz. Təşəkkür edir Zabit müəllim. Mən bu xanıma anaların sevimlisi deyirəm. Mətanət xanım Əsədova. Siz bugün Azərbaycan Respublikasının əməkdar artisti Cabir Abdullayevin seçimi oldunuz. Cabir müəllim sizi seçdi. Və bugün Naneli verişinə ilk dəfə qatılan Babək Neftəliyev, Azərbaycan Respublikası əməkdar artisti. Xoş gəlmişsiniz verişimizə. Sizi burada görməyimizə çox şadıq. Babəyin özünə məxsus, təbii ki, çox gözəl bir səsi var. Və pərəstişkarları daimi olaraq Babəyi soruşurdu bizdən. Və görürüz ki, Babək də nəhayət ki, verişimizə dəvət olundu. Və Babək bugün gözəl xanım və Azərbaycan Respublikasının əməkdar artisti. Nuriyə xanım Seymanın seçimi oldu. Nuriyə xanım, xoş gəldiniz bir daha verişimizə. Sağ olun, təşəkkür edin. İlk duetimiz Qarabağdan danışdıq. Və yalnız Qarabağdan başlaya bilərik. Mən istəmirəm onlar bunu etsinlər, bu seçimi etsinlər. Çox istərdim izninizlə, əgər izniniz varsa, Eldəniz Məmmədovla Azərbaycan Respublikasının xalq artisti Simali İmanova oxusun bugün Qarabağ şikəstəsini. Hamıdan icazə alıram. İzninizlə. Buyurun. Thank you.
bilirdim ki ürəyim partlayar. Sizin de dediniz ki Qarabağa haqqımız var. Qarabağ Azərbaycanın haqqı var. Qarabağa bütün bu səslərin haqqı var. Bu ifadə öyrüydü, bu haykırtıydı. Bu səslərin haykırtısı, həsrətin haykırtısı, Qarabağın haykırtısıydı. Qızım, siz deyirsiniz kimi gözlər? Bizi gözlər. Eldəniz deyir, oxuyor ki, könlüm keçən bu dağlardan, oğul, özümüz də keçəcəyik bu dağlardan. Çünki biz ora alnı açıq qayıdacağıq. Pus dinləyicilər, qoy dinləyicilər mənim bu göz yaşlarımı. Hönkürtü ilə nət dağladı, Sor xanım? Ağlayıram, çünki mən o dağlarda olmuşam, İsa Bulaqda olmuşam. Çünki mən Qarabağlıyam, çünki mən Şuşalıyam, çünki mən Şəkiliyəm, çünki mən Azərbaycanlıyam. Bax, ona görə bəlkə də, yenə də deyirəm, niskildi ağladan, inşallah ümiddi sevindirən və nicadımdı sevindirən. Çox sağ olun, çox sağ olun ki, bu konserti, konsertdir qızım, bu konserti Qarabağla başladınız, çox sağ olun. Mən deyirəm, bura məkandı, bura vətəndi, bura Azərbaycandı. Buradan Azərbaycanın səsi eşidilir, mahnıları eşidilir, haykırtısı eşidilir və çox-çox bizə göz yaşı gətirən həsrətimiz eşidilir. Çox sağ olun. Allah təala sizlər hamınıza çox İndi sağ olun. İndi siz görəldiyiniz məqamı görürəm ki, qışqırığını zorla saxlayıb Eldəniz və Allah təala səsinizə qüvvət versin. Eldəniz çox dəyər verdiyimiz qardaşımızdır. Mən demək olar ki, hər məclisə gedəndə oxuyuram Qarabağ şikəstəsin. Çox yanıqlı olur mənim üçün, çox təsir edir mənə. Flora xanımın da təsirlənməyi mənə də biraz köylətdi, amma Flora xanım demişkən, mənim uşaqlığım Qarabağda keçib, Füzulidə keçib, kəndimizdə keçib. Hər bir vaxtda deyirəm, and olsun Allaha, hər dəqiqə mənim kəndimiz, evimiz, hər cığırı fikrimdən çıxmır, hər dəqiqə gəlir fikrimə. Burada əyləşən yəni sənət dostlarıma və bizə də çox böyük təsir elədi. Mən bir sözlə sizin o ilk elə veriliş başlayanda əvvəldə dediyiniz gözəl sözlərə qoşuluram. O gün olsun ki, bax, bugün bu Nanəli ailəsindən biz bərabər bu Qarabağ şikəstəsini bu heyətlə öz Qarabağımızda inşallah oxuyaq Allahın köməkliyi ilə. İnşallah. Zümar xanım. Mən onu da qeyd etmək istəyirəm ki, biz xarici ölkələrdə, yəni konsertlərdə həmişə, yəni hələ mənim yadımdan çıxmaz ki, konsertin axırın həmişə Qarabağ şikəstəsi ilə tamamlayırıq. Əlbəttə ki, biz sənət yoldaşlarımızla, yəni biz hər bir, harada oluruqsa olsun öz sözümüzü musiqi ilə deyirik. Və bugün ansambl o qədər gözəl müşahidə etdi, hər zamanki kimi ürəkdən alqışlayırıq sizi. Çox sağ olun. Musiqçilərimiz də çox sağ olsun. Çox sağ olun. Biz inanırıq ki, inşallah tezliklə, çox yaxın günlərdə, yəni biz öz Qarabağımızda olacaq. İnşallah, tezliklə, öz torpaqlarımızda olacaq, doğma diyarımızda olacaq. Və çox sağ olun. Təşəkkür edirik, var olun. Bura vətən. Sənətkar Akif İslamzadə yaradıcılığı Nanəlidə xatırlandı. Birazdan. Teymur Əminin uzun illərdən sonra şok açıqlaması. Birazdan. Davam edirik və Azərbaycan Respublikası Əməkdar Artisti Cabir Abdullayeva bura dəvət edirik və Mətanət xanım Əsədovanı. Buyurun. Buyurun, təbii ki, seçim edək. Allah sizə can sağlığı versin və seçim qarşısında da mənə deyirsiniz. Mən burada gözəl mahnılarımız var. Qal sənə qurban. Qal sənə qurban. Bəli. Ay, çox. Ümumiyyətlə, burada mahnıların hamısı gözəldir. Hansını seçsəz, təbii ki, tamaşaçılarla bərabər sevə-sevə dinləyəcək. Mətanət xanım da çox gözəl ifa eləyir. Aha, və siz? Allahın köməkliyindən, mən özüm haqqında işlə deyəm mənə.
Siz Cabir Mermin öyrənmisən mahnını? Bəli, Cabir Mermin şənliklərində çox gözəl oxuyub. Bu gözəl mahnının musiqisi və sözləri Bəhram Nəsibova aiddir. Bəhram Nəsibov? Bəli. Sözləri və musiqisi? Bəli. Buyurun. Gitme uzaklara.
derde hayat, derde devamım benim. Ey tabibim, daha yok. Tutup yanmadadı, düşme de canım dedim. Gece ta sübhe kadar, yahu falan etmeden. Gece ta sübhe kadar. Fegan etme dayan, dayanıp nevrelemeyin, nebizde kal. Aman, acayam, kalmadım ne. Tapmıram ki səbəbin, ya Rəb nə bəladır çəkirəm. Ey, ey, dəyməyib kimsəyə bir zərrə ziyanım ləynir. Mən də səbr edirəm. Səxavətlə bu səsləri sizə verir, onu ifa eləməyə ürək verir və mədəniyyət verir. Bax, ona görə çox sağ olun. Layla dediniz hamımıza.
Siz dediniz ki, məhəbbət sənə qurban, sözümüz sənə qurban, Allah ümumiyyətlə cütlükləri əski eləməsin. O qədər bu saat ekranın qabağında bu səsə qurban deyilən var ki, siz buna layıqsınız. Mahnı da layıqdır, musiqi də layıqdır. Bir şey deyim, müğənnilər təbii ki, gözəl oxuyarlar, ancaq ifa olmayanda və musiqiçi də burada çalan, səsləndirən bu musiqini sənə qurban, ay söz, sənə qurban, ay musiqi, sənə qurban, ay ürək deməsələr, valla bizim əlimiz heç nəyə çatmaz. O qədər vəhdət var sizdə. Bax, indi mən qulaq asıram, burada zərb alətləri də lirik çalırsınız. Təəccüb eləyirəm. Adətən sizdə o ürək, yəni ki, bu instrument deyil ki, ancaq nə qədər səliqəli, sevə-sevə çalırsınız. Çox sağ olun sizlərə, vəhdətə çox sağ olun. Səsinizə çox sağ olun, ifanızə çox sağ olun, görünüşünüzə çox sağ olun, ifadə olan mədəniyyətə çox sağ olun. Təşəkkür edirik, Orxanım. Vətən xanım, çox sağ olun. Qadınlarım, təşəkkür edirik, çox sağ olun. Və növbəti duet Azərbaycan Respublikasının xalq artisti Teymur Mustafayev və xalqın sevimlisi Könül xanım Kərimova. Əmi, xoş gəldiniz verilişimizə. Teymur əmi, ümumiyyətlə, Azərbaycan musiqisində bir tarixdir. Sağ olun. Və Teymur Mustafayev bugün bizim verilişdədirsə, biz buna Allah Taala şükür edib şükürlər içində olaq, yəni deyirəm. Amma sizin doğrudan da bugün bizim verilişdə olmağınız bir tarixdir, bir arxivdir bizim üçün. Çünki siz də bizim canlı qarifeyimizsiniz. Və bugün bizim verilişdə Teymur Mustafayev təbii ki, bir mahnı seçəcək Könül xanımla bərabər oxumaq üçün. Təəssüratlarınızı istərdim. Biz salamlayaq tamaşaçıları. Sizin tamaşaçılar var axı, efirdən sizi izləyirlər. Hər vaxtınız xeyir, hörmətli xalqımız, hörmətli bu studiyada əyləşən tamaşaçılar. Nanəli verilişinə ilk dəfədir gəlirsiniz. Necə özünüzü hiss elədiniz bu çalğı ilə, bu musiqiləri işləndə? Neçə vaxtı gəlmirəm, əmi qocaldım səni. Gəldim büyünləri özdə. Hə, də. Əmi, biz də sən olmayanı qocaldıq. Gəl çıx da. İşdim. Burada xüsusi olaraq mahnılar seçilib, təbii ki, və bu mahnılar içərisində əmi özünə məxsus bir... Təbii ki, əmin ürəyindən nə keçirsə, böyük məmniyyətlər bizə hazır. Görxanım, oxumusunuz mu duet Teymur Mustafayevlə? Yox, heç vaxt. Birinci dəfə olacaq. Bir tarix yaşanır bugün burada. Bəli, mənim üçün bir tarix olacaq inşallah. Sizə təşəkkür edirik ki, doğrudan da bu gözəl proyekti. Çox təşəkkür edirik. Bayaqdan bunu soruşurdum, əmi. Ax, nə gözəl, nə gözəl. Əmi gəldi, hamı gülür, hamı nəfalı, gözəldir. Burada mahnılar çoxdur. Hamımızın adına bir mahnı seçək. Mən istəyərdim ki, əminin bir dəsti xətti vardı o Sarı Köynək mahnısında. Axı, Teymur Mustafayevlə biz bərabər sevmişik o mahnını. Elə o mahnı olsun mu? Olsun. Elə o mahnı olsun mu? Olsun. Əmi, burada mahnılar çoxdur, qəti qorxusu yoxdur. Gedən, amma. Sarı köynək. Sənətkar Akif İslamzadə yaradıcılığı Nanəlidə xatırlandı. Birazdan.
karıştırma beni. Sarmısan canımı min derde, danıştırma beni. Danıştırma beni. Yüz yüze gelende beni danlama ay emi. Hey, hey, yüz yüze gelende beni danlama. Ay bele seni sevmeyimdir günahım benim. Ay zirveye aşılan dumanlar kimi. Kapını döymesin keder dünyayı. Kapını döymesin keder dünyayı. Ben seni sevmirem keder dünyayı. Senden üzüm dönse, senden üzüm dönse eğer dünyayı. Bir de yaşılmasın, bir de yaşılmasın sabahım benim. Ay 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 ay. Kurban olum seni dolanaya. Ey seni doldu emini saldı belaya. Ezelden bilseydim ne fan budur. Eziyet çekip gelmezdim dünyaya. Gönder gelsin bu emrim sana. Gönder gelsin bu emrim sana. Eyleme say say köyde. Anam sana kurbanay say köyde. Eyleme say say köyde. Anam sana kurbanay say köyde. Sarıldım. Bak, Emiye bu verilişte Flora Hanım öyle bu kaldı. Bu dünyanın kederinde hüner aktarırım ki böyle ifadan sonra, böyle mühabbetten sonra hansısa bir kapını döysün, inanmıyorum. Ay Teymur Bey, yani sizi el... Teymur dayı deyir de, el diliyle deyirim, Allah eləməsin. Mən sizdən bir 5 aylı bayram böyüyəm. Deyirəm ki, səhərdən deyirsiz cirvələnib, bu Nazla Qəmzə idi, o cirvələnib, Naz Qəmzə olmasaydı, belə oxuyardınız. Bir arada bir coşdunuz, bir əl qatdınız özünüzə ki, qızım da gördü ki, yox, çox belə hərarətdəsiz. O da üstünə qoydu, oxumaqda, Nazla Qəmzə ilə canınızda az yoxdu. Mən sizə də... qurban olaram, ay Flora xanım. Gəlin sizi də bir öpün. Sizi qələt eləyər 15 yaşında qız sizin yanınızda. Əmi canım,
olar onda gedim orada durum. Gel, gel bura. Yok, indi bir şey var. Biremin koluna. Gedim orada durum. Bu iki gözlerin arasında. Abi keçir. Bak ben size ne yüngül. Siz bana deseniz ki ben gözelim, küseceğim sizden. Onda diyeceğim ki öyle siz böyle de bana yola verirsiniz. Geleminin gözlerine bak. Ay Flora Hanım. Onda bana bir şehir bildiğiniz muğamla hesleyin demeseniz, tariflemeseniz ben Aytov'a bir adım buradan o tarafa gireyim. Sözlerim dürrüdü dürdanedi. Flora Hanım dünyada bir tanedir. Kalanları demirəm efsanedir ha. Bu efsaneli bayram ərəfəsində bu bayramımız mübarək. Ay Nana Hanım senin bu proyektin olsun mübarək. Əmi, Flora Hanım'ı vəsf eləyən çox olub. Bir vəsf eləsəydiniz Flora Kərimovanı, necə vəsf eləyərdiniz? Ola bilər, olsun çox. Amma... Bir vəsf olsun, hə? Əmi kimi vəsf eləyə bilməz. Əminəm buna. Gəl mənim, məyələyəm, səyəlsən arzu diləyim, gəl mənim. Eşk sevdalar taze, dil rubalar tazedi. Tazeden saldı zemini kovgaya tazeler. Hiç naibi kalbimde nevaler tazedi. Keçdi məcnun dövrü, köhnəldi söz leylaləri. Gəl floram, gəl, leylilə məcnun tazədi. Bir misal var deyirlər, aşinanın köhnəsi ananə. İndi huşgah olay əmi, floralarım təzədi, floralarım təzədi. Gəl anam qurban, aylı gecə sərin gülən göy çəyən. Yağmur yadım sətir saçan yasən, aylı gecə sərin gülən göy çəyən. Sizindir, bu alqışlar sizindir. Ay elim, ay obam, mən deyəndə ki,
Teymur əminin canında az yoxdur, mənə inanan. Əllər yaşasın bir an! Oturam sizi, çox sağ olun. Flora xanım, bir dəvə bura gəlin zəhmət olmasa. Bir dəvə də öpün Flora xanımı. Bugün bir yerdəydim, orada mənə bir şey söylədi. Flora xanımın o duruşu, oturuşu, səs də yerində. Yəni bunu Flora xanım, mənə Firə ön gəlməzdən öncə dedim və həqiqət bu belədir. Nədir bunun sirri, ayəmi sizcə? Ay, mənə müştək gözünə baxmayın, ona cavab verin, deyim. Sirri. Sirri özündədir. Deyə. Mən. Bəli. Mən bilirəm ki, deyə, maşallah, deyə. Görən kimi könül xanımı bir coşdus ki burada, hə. Eybi yox, eybi yox. Qırğın salaram sizi. Könülü elə bilək. Sizə görə. Burada əmi hələ. Çox sağ olun. Ağzımda, dilimdə sən şəkərimsən. Nanə balamızın verilişinə gəlmirsən. Mən qocuyam sən cavan, amma biraz əmi fəndisən, qatı qorxusu yoxdur. Təşəkkür edirik. Şamamalar sinəndə, bükülüb şəkər qəndə. Səni götürüm qaçım Cəllabaddakı kəndə. Gedirəm, əmi, gedirəm. Getdik. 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 Və elə bax, bu abu hava ilə də davam edəcək. Dəyəri sənəkçimizi bura dəvət etmək istəyirəm. Azərbaycan Respublikasının əməkdar artisti Almaz xanım Orucova və Səbinə Ərəbli. Buyurun. Almaz xanım, maşallah olsun, İnstagram səhifəsində o qədər bir pərəstişkar ordunuz toplanıb ki, burada oturan ayrı-ayrıda bütün sənətçilərin təbii ki və xüsusi olaraq da sizin. Nanəlinin əziyyətidir, zəhmətidir ki, bizi bu qədər sevdilər, bizi bu qədər hörmətlə, məhəbbətlə qarşılayırlar. Çox sağ olun, sizə çox sağ ol deyirəm, layihənizə çox sağ ol deyirəm və Teymur əmiyə, Flora xanıma çox sağ ol deyirəm, Könül xanıma çox sağ ol deyirəm ki, bizə başqa bir şövq verdilər, başqa bir eşq verdilər. Hər zaman əhvallı olasınız. Bəli. Çox sağ olun. Mən təşəkkür edirəm, çox sağ olun. Bu gözəl layihəyə mənə dəvət elədiniz. Burada gözəl ifalar oldu və yenə gözəl mahnılarımız var. Amma mən iki dəfədə iştirak edirəm. İstəyirəm Almaz xanım seçim eləsin. Almaz xanım seçim. Almaz xanım, ümumiyyətlə, mən bir şey söyləyim. Burada müxtəlif mahnılar daxil etmişik. Ötən verişimizdə biz istədik ki, belə deyək ki, kəsmə şikəsdə bitməsin. Çünki Almaz xanım Orucova ifa edirdi mahnını, Fəda xanına ifa etmişdiniz. Fəda xanım. Bəli. Və maraqlı məsələ ondan ibarətdir ki, biz çox istəyirdik ki, bu davamlı olsun və bitməsin. Tamaşaçılar da hətta Instagramda da onu yazırlar, qeyd edir. Bizə xüsusi olaraq onu söyləyim. Təklifim var Flora xanımın izni ilə. Kəsmə şikəsdə olsun. Ay, nə gözəl. Bax, burada mənim də çox ürəyimləndi və mənə elə gəldi ki, Səbinə xanım da çox gözəl ifa eləyib kəsmə şikəsdən. Bəli. Onun da ürəyindən olacaq. Elə Səbinəni görən ki, mənim də ürəyimdən bax bu mahnı keçdi. Çünki gənclər arasında da Səbinə xanımın o ifası yadda qalan olub. Yadda qal. Buyurun. Sana yadam sevgilim.
Geceler ağlar
Çok güzel bir zövq aldı. Teşekkür ederim Yılmaz Hanım ve Səbinə Hanım. Sanki bir benzerlik vardı sesinizdə, bilmirəm. Ama həddindən artık çok sevilen bir ifadə ve xüsusilə olarak da Almaz Hanım'ın ifasında dönə-dönə tamaşaçılar istediği için biz bu ifanı bir daha bir gün müraciət etdik. Zabit müəllim orada mənə söylədi ki, məhz bu mahnı Fatma Hanım Mehrəliyeva için yazılıb. Oğlunun dəfnində eyni gündə mi rəhmətə gediblər? Niyə? Avariyada. Aa, deməli yol qəzasında Fatma Mehrəliyevanın, dəyərli sənətkarımızın oğlu və həyat yoldaşı qəzaya uğrayıblar və həlak olublar. Məhz bu şikəstdə, kəsmə şikəstdə... Yəni orada bayatları elə oxuyub ki... Bayatları elə oxuyub. Amma bu lentə alınan vaxtı 2-3 dəfə oxuyub, deyiblər Fatma xanım bu dəfn mərasimində oxumağı, mən bu cür eşitmişəm. Bəli. Yəni o çıxırtı ilə, o ahnalı ilə oxuyucu ilə. Deyir, ürək yanması, gözdən yaş çıxmaz, o yanğın hiss olunur təbii ki və... Bəli, Allah təala sizə heç bir zaman dərd göstərməsin. Almaz xanım və özünə məxsus bəli heç birimizi amin göstərməsin. Hətta dərd mərasimindən sonra Fatma xanım sağalmaz bir xəstəliyə düşər oldu. O xəstəliklə də dünyasını dəyişdi. Allah ona rəhmət eləsin, Şökət xanıma rəhmət eləsin. Bilirsiniz, biri var, ümumiyyətlə dərd oxuyursan, biri var öz dərdini oxuyursan. Və tamaşaçılar, biz davam edirik. Bugün çox dəyərli bir xanımın, çox dəyərli sənətkarın doğum günüdür. Azərbaycan Respublikasının əməkdar artisti Nuriyə xanım Hüseynovanın bugün doğum günüdür. Və biz sizi təbrik edirik. Nanəli verişin adından sizə bax bu çiçəkləri təqdim etmək istəyirəm. Hamımız ürəkdən alqışlayaq. Çox incəsiniz.
Nuriyə xanım, ümumiyyətlə, hər zaman verilişlərdə tez-tez veriliş efirlərə təbii ki, dəvət alırsınız. Amma Nuriyə xanım hər verilişə gedən o sizənəçilərdən deyil və biz bunu bilirik. Allah Taala sizə hər zaman belə, bax belə necə deyim, gözəl, cavan, gənc saxlasın və təbii ki, təəssüratlarınızla sizə yardım edək. Əlbəttə ki, burada bizim çox böyük karife, canlı karife Flora xanım əyləşibdir. Nə həddimə mən bu verilişə gəlməyim. Deyirlər, Nuriyə xanım, az-az görünür, sizi görmürəm. Mən də söylüyorum ki, mən ucuz reklama ehtiyacım yoxdur. Amma bu gerçekten gözəl bir verilişdir. Və hər həftə mən insanların arasında da çox oldum. Gördüm ki, özümə də söylüyorlar ki, görmək istəyirik Nuriyə xanım, səsinizi eşitmək istəyirik və təbii ki, Azad Azərbaycan televiziyası, siz redaksiyanız çox zənglər etdi, məni dəvət etdi və mənim sənətimə verdiyiniz dəyərə görə, şəxsiyyətimə verdiyiniz böyük dəyərə görə mən sizlərə təşəkkür edirəm, can sağlığı arzulayıram. Hər zaman elə özünüz dəyərlisiniz, mən hər zaman söylüyorum, bir insan qarşısında olan bir dəyərə qiymət verə bilirsə, demek ki, özü dəyərlidir. Teşekkür ederim. Siz dəyərlisiniz. Çok sağ olun. Var olun. Çok sağ olun. Teşekkür ederim. Ve sizin bugünkü duet ortağınız bu dəfə, ilk dəfə də verilişimizdə de Azərbaycan Respublikasının əməkdar artisti Babək Neftəliyevdir. Dərin təşəkkürümü bildirirəm ki, məni bu gözəl baxımlı verilişinizə dəvət eləmişsiniz. Rəhbərliyə dərin təşəkkürümü bildirirəm. Hər zaman baxıram, dinləyirəm sizləri, sənətkarlarımızı dinləyirəm. Bir-birindən gözəl, dəyərli sənətkarlarımız burada əyləşib. Valla, həqiqətən zövq alıram. Bilirsən ki, baxanda bir gözəl bir proyektə baxırsan. Təşəkkür edirəm, çox alırsan. Sağ olun. Biz çox şadıq ki, bizimlə bərabərsiniz. Və Nuriyə xanım, təbii ki, seçim... Hamısı gözəldir, hamısı ürəyimizə yatımlıdır, belə deyək. Əgər etiraz etmirsə, Babək, Ramiz Mirişli'dən ifa eləyək. Aha. Ramiz Mirişli'nin Küsüb Məndən. Sözləri isə Fikrət Qocaya aiddir. Əgər istəyirsən, sən onu oxuyur. Gözəl olardı. Küsüb Məndən. Bəli. Aha, buyurun. Thank you.
Allah sen saxla, Allah sonradan adamı qutar. Allah emosiyalara daldı. Doğrudan da elə səslər var ki, deyirsən, Allah sen saxla. Təsirindən adam hələ çox canım qutara bilmir. Bəli, belə mən gəniyə alırsınız, hər hissiyatı deyirsiniz, mənimdir, mənimdir. Və nidalar. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik, Flor xanım. Çox sağ olun. Evet, çox sağ olun, Nuriyyə xanım. Çox təşəkkür edirik. Çox sağ olun. Buyurun. Azərbaycan Respublikasının xalq artisti Zabit Nəbizadə və Elton Hüseynəliyev. Zabit müəllim və Elton, mahnı seçək. Xalqımıza hər vaxtınız xeyirli olsun deyirəm. Və burada əyləşən tamaşaçılarımıza təşəkkür edirəm. Hər zaman o alqışlarım bizdən əksik eləmirlər. Və təbiidir ki, ansamblı biz hər dəfə deyirik, amma hamının, hər an ağzında bir dua var da. Xanlar müəllim, çox sağ olun. Bu təmənnasız zəhməti çəkirsiniz. Həmi biz üçün, həmi Nanə xanımın bu nanəli proyekti üçün. Mahnıya qalanda mən belə şey...
fikirləşirəm ki, Elton qardaşımdan ikinci dəfədir biz duet ortaq oluruq. Keçən dəfə səhv eləmirəmsə mən seçmişdim mahnını. Bu dəfə verirəm Elton qardaşının ixtiyarına. Böyük Məhmətə çox sağ olun Zabit müəllim. Təşəkkür edirəm. Düşünürəm ki, bugün vətənpərvərlik mövzusu daha qabarıq şəkildə göstərdi özünü. Hər zaman belə olmalıdır. Mən düşünürəm, Qarabağ şikəstəsi bizi duyğulandırdı və bu möhtəşəm konsertin, Flora xanım söyləmişkən, bu möhtəşəm konsertin sonluğunu, məsələ Flora xanımın arzusu, istəyi vardı verilişin əvvəlində, Bura vətəndir mahnısı ilə yekunlaşdırsaq daha gözəl olar. Bura vətəndir. Mən bu mahnıya şifa eləmək. Yerinə düşər. Zabit müəllim, oxumusunuz bu mahnını? Mən bu mahnını heç oxumamışam, amma Allah Akif müəllim canı sağ eləsin. Akif müəllimin ifasında hər zaman biz dinləyirik. Ümumiyyətlə, Akif müəllimin oxuduğu bütün əsərlər möhürlənmişdir. Bəli, bəli. Və o səsdə olan yanğını biz həsrətlə, əlbəttə həsrətində qalmışıq. Amma o qədər gözəl zamanında oxunub ki, mahnılar. Elə bil ki, Akif müəllim elə hələ də oxuyur. Hələ də oxuyur və oxuyacaq. Bəli. Sonsuza da ki, oxuyacaq. Bugün, Elton, siz oxumuşsun mahnını? Mən də oxumamışam, Nani xanım. Sadəcə olaraq, mən bir çox mahnılar var ki, oxumasam da, vaxtında onları öyrənmişəm. Çünki mən düşünürdüm ki, hər bir mahnının öz tarixi, öz qisməti, öz vaxtı var. Düzdür, o möhürlənmiş mahnıdır. Amma hər zaman hazır olmaq lazımdır. İfaçı, mən mahnı janrı ifaçısıyamsa, mən bu mahnıları sevə-sevə öyrənmişəm və bugün şadam ki, ilk dəfə burada ifa eləyəcəm. Sənətkar Akif İslamzadə yaradıcılığı Nanəlidə xatırlandı. Birazdan... Çekilir, çekilir.
çəkidir, çəkidir, balam çəkidir. Yenə dünyada, dünyada, balam dünyada. Əzəl çəkidir, çəkidir, gözəl çəkidir. Əzəl çəkidir, çəkidir, gözəl çəkidir. Vətən sözünə, vətən anlayışına, vətən məhəbbətinə heç bir şərh ola bilməz. Belə ifayə, bu ürəyə heç bir şərh ola bilməz. Mən bir şey söyləyim, Flora xanım. Təbii ki, hər dəfə bizi Erton təəccübləndirir. Və Zabit müəllimlə bugün bərabər duet ortağı olduqları halda, bu, belə deyək ki, Zabit müəllim üçün də bir yenilik idi, mən düşünürəm. Çünki biz sizin o səsinizi, gür səsinizi muğamlarda hər zaman eşitmişik. Amma bu, başqa bir tərzi, başqa bir ahəngdir. Və maraqlı bir tarix yaşandı bugün burada. Çünki Akif İslamzadədən sonra düşünürəm ki, bax, bu duet də çox yadda qalan duet olacaq, çox yadda qalan olacaq. Məhz bura vətəndir mahnısından gedir söhbət. Neçə ildir bu mahnı? İfasın Akifdən sonra onu öpürəm, qucaqlayıram, çox sevirəm. Ölməz bir səsdir, ölməz bir simadır. Bu mahnı səsləmir, belə coşqu ilə də səsləmir. Bilirsiniz, bugünkü abu hava özəl bir abu havadır. Bilmirəm, Allahdan gəlir, Yaradandan gəlir. Hamımız bugün vətən deyib danışırıq və deyirəm, ümid yox, inamla oxuyuruq. Çox sağ olun. Mən bilirsiniz, Elton, mən çox sevirəm sizin ifanızı. Sağ olun. Fərqi yoxdur, münasibətlər necə qurulursa, mən heç vaxt oğul həqiqətin əleyhinə getmərəm. Ona görə xırdalıqlarınıza, ürəyinizə görə çox sağ olun. Bir də ki, belə bir səsin yanında, belə bir ifanın yanında, mən deyərdim, bağışlayın mən öncə bunu deyəcəm, bəstəboy nəhəngin yanında oxumaq böyük bir məsuliyyətdir. Ona görə ikinizə də çox sağ olun. Bir xanəndə ki, öz stereotipini dəyişir. O yanında olan, daha doğrusu artıq sıranızda olan bir estrada mühəndisi ilə, pop musiqinin ilə, ifası ilə, mahir ifası ilə, onun heç də zərrə qədər o ifadan geri qalmırsa və o səsə hansısa bir ahəng gətirirsə, bəlkə də bu söz xoşunuza gəlmirsə, axsaqqallıq gətirirsə, buna görə sizə çox sağ olun. Sizin kimi müğənnələrə biz dəyər verməliyik. Və bugün buradasınız. Bu sizin məkandır. Bu sizin vətəndir. Bu bizim vətəndir. Bu hissiyyətə görə çox sağ olun. Nanıçqı, sizə çox sağ olun. Sizlərə çox sağ olun ki, ürəyimi qırmadınız bu mahnını oxudunuz. Flora xanım, dönə-dönə üzr istəyirəm. Siz bizim ustadımızsınız, hamımızın sevimlisisiniz. Təbii ki, Zabit müəllimlə bir səhnə bölüşmək böyük bir şərəfdir mənim üçün. Mənim gözəl müəllim, Nuriyə xanımın ad gündə onu təbrik edirəm ürəkdən. Və ona çox sağ ol demək istəyirəm ki, onun mənim üzərimdə zəhməti çox böyük olub həqiqətən. Yəni, o musiqiyə baxış, ümumiyyətlə, milli mahnıların, muğamların düzgün ifası üçün mən ona təşəkkür edirəm. Sağ olun, Nuriyə xanım, nə yaxşı varsınız? İfa eləmədiyim bir janrı deyərdim, mahnıları deyərdim. Nanə xanım belə-belə ki, bizə məcbur eləyir ki, bunlara biz özünüzü
sınıyın. Mən ona görə sizə çox sağ ol deyirəm və Eltona sağ ol deyirəm ki, yəni köməkli gələdi ki, bu mahnını büyüyürdü bizi fəylədi. Çox sağ olun, var olun Zabit müəllim. Eltona çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun. Bilirəm ki, ekran qarşısında bizi izləyən tamaşaçılar yazın, ürək sözlərinizi Instagram səhifəmizdə söyləyə bilərsiniz. Amma məhz bu sonda səslənən mahnının sədaları altında artıq sizinlə sağolaşacaq. Sonda geyimə görə Azərbaycanda Amerikanın çox məşhur brendi olan Tirani Couture-a təşəkkürümü bildirmək istəyirəm bu gözəl libasa görə. Lalə xanım, xüsusi təşəkkürlərim sizə. Mən istəyərdim ki, alqışlayaq. Tirani Couture Azərbaycanda artıq var və Amerikanın bu məşhur brendinə müraciət edə bilərsiniz. Vizaj, saç həmişə olduğu kimi artıq 12 ildir. Elnur Həsənov, əziz dostum, peşəkar dostum, çox təşəkkür edirəm ki, gözəl əhval ruhiyyə ilə bugün məni bax belə bəzədin və efirə yola saldın. Sənin peşəkarlığına və ustadlığına, öz işində ustadlığına güvənirəm və mən fəxr edirəm ki, sənin kimi gözəl bir dostum var. Elnur Həsənova gəlsin, alqışlar. Ayıqqabıya görə Afqaya təşəkkür edirəm. Bizim şəkillər bilirsiniz ki, Instagram səhifəsində verilişlə bağlı bütün sənət nümayəndələri də paylaşır. Ratmir Şərifova aid olur. Ratmiri ürəkdən alqışlayaq. Ratmir, çox sağ ol. Təşəkkür edirəm. Bir dəstək xəttim var və o dəstək xəttin seçilir. Güllər Edelweiss, təşəkkür edirik sizə. Çox sağ olun. Şuşa Musiqi Kolleci və Azərbaycan Pedagoji Üniversiteti. Ürəkdən alqışlayaq. Bəli, bizim gənclərin zövqü budur və biz əminik ki, sizə bax, elə bax, bu abu havaya köklənib, digər musiqilər də repertuarda elə belə seçəcəksiniz bizim dəyərli bəstəkarlardan. Və biz sizinlə sağolaşırıq, hörmətli tamaşaçılar. Sonda isə Bura Vətəndir mahnısını təbii ki, bir imzası olan Akif İslamzadən ifasında işlərik. Mən bu mahnını qürbətdə yaşayan bütün azərbaycanlılara, Azərbaycanımızdan göndəririk. Cavanşir Quliyev bəstəsidir bu əslində. Bu gözəl bir bəstədir. Cavanşir müəllim bu yaxınlarda Azərbaycana gəlmişdi. Biz onu nanəli verilişinə dəvət etdik. Əfsuslar olsun ki, tez bir zamanda da dönməli oldu yəni vətəndən. Kipra buradan sizə salamlarımızı göndəririk, sevgilərimizi göndəririk. Və elə bax, bu mahnı ilə vidalaşırıq. Sağ olun, hörmət tamaşaçılar, salamat qalın. Əlim çatandı.